Azərbaycanda bir ailənin 4 üzvü dənizdə boğulub. APA xəbər verir ki, hadisə Xaçmaz rayonu Nabran qəsəbəsi ərazisində qeydə alınıb. Fövqəladə Hallar Nazirliyinin əməkdaşları tərəfindən suda batan ailə üzvlərinin meyitləri tapılaraq sudan çıxarılıb. Qeyd edək ki, Azərbaycanda yay istirahətinin ən çox keçirildiyi məkanlardan biri olan Nabranda son günlər baş verən hadisələr ölkə gündəmindən düşmür. Fövqəladə Hallar Nazirliyi xəbər verir ki, böhran vəziyyətlərində idarəetmə mərkəzinə Xaçmaz rayonunun Nabran qəsəbəsində dənizdə 4 nəfərin batması barədə məlumat daxil olub. Qocaya və Aysel Əfvan qızının cəsədi kiçik həcmli gəmilərə nəzarət və sularda xilas etmə dövlət xidmətinin dalğıc axtarış qrupu tərəfindən tapılaraq sudan çıxarılıb və aidiyyəti üzrə təhvil verilib. Dalğıc axtarış qrupu hadisə yerinə çatana kimi Qocaya və Kamilə İkram qızının, Dadaşova Ruhiyyə Eyvaz qızının və Dadaşov İkram Məmmədiyar oğlunun cəsədləri vətəndaşlar tərəfindən sudan çıxarılıb. Baş vermiş hadisənin təfərrüatları məlum olub. Yeniçə Xas xəbər verir ki, rayonun Palçıqabaq kənd sakinləri olan Dadaşova Ruhiyyə Eyvaz qızı, onun oğlu Dadaşov İkram Məmmədiyar oğlu, həmçinin baldızı Qocayeva Kamilə İkram qızı və onun qızı Qocayeva Aysel Əfqan qızı Nabran qəsəbəsində dənizə çimməyə gediblər. Lakin 16 yaşlı İkram Dadaşov çimərkən boğulmağa başlayıb. Bunu görən anası Ruhiyyə Dadaşova oğlunu xilas etməyə çalışıb. Ancaq buna nail ola bilməyərək, özü də suda boğulmağa başlayıb. Bu zaman Kamilə Qocayeva qardaşı arvadına və onun oğluna köməkliyə etməyə çalışıb. Lakin boğulmaqda olan şəxsləri xilas etmək onun da həyatı üçün təhlükə yaradıb. Onunla birgə olan qızı Aysel Qocayeva da onlara köməkliyə göstərməyə çalışsa da, o da boğulmağa başlayıb. Nəticədə hər iki ana və övladları suda bataraq boğulublar. Onların dördünün də meyitləri yaxınlarına təhvil verilib. Hadisə ilə bağlı araşdırma aparılır.